Salam, hər vaxtınız xeyir olsun, mən Roza. Bugün sizə istəyirəm ketangel haqqında danışam. Ketangel kişilər üçün intim geldir və qadın kişi fəaliyyəti üçündür. Eyni zamanda bir çox sahədə də işinizə yarayacaq, çox gözəl bir məhsuldur. İndi sizə bunlar haqqında danışacağım. Qadın və kişilər üçün bir çox müsbət xüsusiyyətləri var. Hansı ki, penis böyütmək üçün gecikdirici, istək artırıcı, ağrı azaldıcı, keyidici kimi xüsusiyyətləri var. Xüsusən vaginizm xəstələri çox rahatlıqla istifadə edə bilər, çünki ağrını minimum dərəcədə azaldır. İlk əlaqə zamanı və ya arxa yolla əlaqə zamanı keyidici kimi də istifadə olunur. Tərkibində təbii maddələrin olması istifadəsini tamamilə təhlükəsiz edir və heç bir yan təsiri yoxdur. Yəni rahatlıqla istifadə edə bilərsiniz. Uzun müddətli istifadədə də heç bir yan təsiri yoxdur. İstifadəsi isə çox sadədir. Keyitmək istədiyiniz nahiyə əlaqədən 20 dəqiqə, 15 dəqiqə öncə parmağınızın ucunda biraz götürüb tətbiq edirsiniz həmin nahiyəyə. Keyimi ürəniniz olmasa, demək ki, az istifadə eləmişsiniz, biraz daha tətbiq edə bilərsiniz. Və dediyimiz kimi, kişilərdə gecikdirici və penis böyüdücü rol oynayır bu gel. İstifadəsi isə yenə olduqca sadədir. Əlaqədən 15-20 dəqiqə öncə dikləşmiş penisi çəkirsiniz və daha sonra əlaqədə ola bilərsiniz. Bu gel təkcə intim istifadə üçün nəzərdə tutulmuyor. Siz bunu salonlarda da istifadə edə bilərsiniz. Misal üçün, laser, sugaring, microblading, permanent və tatu kimi ağırlı prosedurlarda rahatlıqla istifadə edə bilərsiniz. Misal üçün, deyəlim, lazerə gedəcəksiniz. 15-20 dəqiqə öncə yenə barmağınızın ucunda tətbiq edirsiniz həmin bölgəyə və bu sizi lazerin yandırıcı şüalarından qoruyur və ağrının qarşısını alır. Qiyməti sadəcə 35 manatdır və şəhərdə heç bir yerdə tapa bilməyəcəyiniz bir məhsuldur. Yalnız bizdən əldə edə bilərsiniz və yalnız çatdırma yolu ilə. Sifariş vermək üçün aptekin nömrələri qeyd olunub. WhatsApp vasitəsilə və ya Zeng vasitəsilə sifariş edə bilərsiniz. Çox sağ olun.